gözləyirdiniz belə nəticəni? Sözün açığı gözləmirəm, çünki bu buranın dünyanın güclü idmançıları bura gəlmişdi. Mən o gün pres konferensiyada yığılanda qeyd etdim ki, ola bilsin bir dənə qızıl olsun. Bəlkə çox yaxşı olsa iki qızıl olar, bir 3-4 dənə medalımız olar. Amma gördüyünüz kimi bizim 3 qızıl, 3 bürünc medal çox gözəl nəticədir, çox yüksək nəticədir. Bu onu deyir ki, doğrudan da Azərbaycan karatesi inkişaf edir və Premier Liqada bu cür nəticə göstərmək. Yaponlar kata üzrə görə keçdilər bizi, elə keçməzdilər. Biz komitəni götürsək, biz birinciyik. Ümumi sıralamda ikinci oldu da. Ümumi sıralamda ikinci oldu Yaponlardan sonra. Onların kataları çox adam gəlmişdi. Çox güclüdürlər doğrudan da. Amma komitə üzrə biz hamısını keçdik. Hətta Misir komandası, hansı ki dünyada ən güclülərdən biridir. Bu onu deyir ki, Azərbaycan karatesi liderdir. Azərbaycan karatesi davam edir. Rafael Ağayev çıxış edəniz, onun davamçıları var, yəni Rafael Ağayevin. Qasıları ki, onu bugün göstərdilər. Çox gənc infantımız, yəni gördünüz ki, 19 yaşı var, yəni ki, burada asıl ki, dünyada ancaq gənclər arasında yer tutmuşdu. Bugün, yəni ki, gözəl nəticə göstərək, qızıl medal gəlir. Öbürsülər təcrübəlidir infantçılarımız. Asılanı göstərək, Irina'nı götürsək, onlar liderdir bugün. Irina 2 qat dünya çempionudur, 2 qat İslam oyunlarının qalibidir, Avropa oyunlarının qalibidir, yəni Avropa çempionudur, yəni Asiman da həmçin belə ən güclü turnirlərin qalibi və mükafatçısı olub. Ona görə onlardan biz gözləyirdik bunu, məhz onlardan gözləyirdik, onlar da nəticəsini təsdiq elədi. Eləcə də o biri divançılar özlərini yüksək sərəcədə göstərdilər. Azərbaycanın bayrağını yenə biz ucaqdıq, yenə adını ucaqdıq. Təbii ki, sağ olsun bizim Milli Olimpiya Komitəsinin, dövlətimizin prezidenti Cənab İlham Əliyev. Çünki bilirsiniz ki, onun bizə çox köməyi var. Bircə bizə yox, bütün idman növlərinin. Ancaq onun simpatiyası var bizim idmanın. Onu axırıncı görüşdə Antoni Espinoza bir daha təsdiq etdi. Baxmayaraq ki, güclü qrafikinə, çoxlu işli olmağına baxmayaraq, o Antoni Espinoza biz bir yerdə getdi, onu qəbul etdi. Yəni ki, onunla görüşü oldu. Ayrıca da təkbətək görüşündə də mənə Antoni Espinoz deyir ki, Azərbaycan karatesindən çox razıdır, yəni yüksək dərəcədə və deyir ki, sağ olsunlar, bu 30 il ərzində Azərbaycan karatesi dünyada birincilərdən olub və bu təbii ki, bu bizə dəstək olmağından əlaqədərdir və bunu hələ keç kim bilmir, yəni onu elə işıqlandırmamışıq, mən ilk dəfə olsun sizə işıqlandırım. Canan Antoni Espinoz bizim göstərimiz nəticələrlə əlaqədər və Olimpiya oyunlarına, yəni Azərbaycanın düşməyinin Avropa oyunlarının çox böyük təkanı oldu. Thomas Bach buradaydı, o onun sözü təsdiq elədi və İslam oyunlarında da super nəticə oldu. Yüksək dərəcədə bizdə Azərbaycanda keçdi bu. Onun hamısı bir yerdə o, ilk səhv olaraq dünyada yeganə 10-cu danqara kəmər sahibini cənab prezidentə o yanı ki, şeylədi, tərcüm etdi və mən deyərdim ki, bu çox böyük qiymətdir Azərbaycan karatesinə bütün dünya tərəfindən verilmiş. Çünki bunu tək Antoni Espinoz qiymət vermir. Ümumiyyətlə, bütün idman ictimaiyyəti, karatenin yəni ki, idarə etdi, bunu qərarı çıxardır və bu qiyməti verir. Sağ olsunlar və mən inanıram ki, belə biz bir gec deyərək gəhə gözəl nəticələr göstərək. Öz minnətlarım eləcə də Gənclər İdman Nazirliyinə demək istəyirəm. Eləcə də Milli Olimpiya Komitəsinə. Təbii ki, bütün çalışanlara, bütün məşqçilərimizə, bütün işlə, yəni ki, idarə bizə köməklik göstərən bütün təşkilatlara, eləcə də işçilərimə, tərkibaz olmaq baxmayaraq, biz 6 ay yaxında hazırlıq görürük və hamısı göz qabağındadır. Mən Antoni Espinozdan soruşdum, necə keçdi, onu yola salırdım. O dedi ki, yaxşı keçdi, soruşdum. O dedi ki, o yaxşı keçmədi, çox yaxşı keçdi. Yəni ki, elə çox yaxşı, elə baş katib də burada idi, davar dedi ki, mən deyərdim ki, 18 il mən katibəm, ben neçə ildir bu karatədəyəm, mən bu cür təşkilat, bu cür belə yüksək sərədə keçilməsi yaxşı görməmişəm. Yəni bu bizə verilən qiymətdir hər bir tərəfdən, hakimlər kolleqiyanın sədri də eskalandalar idi və bunu demək lazımdır, görmək lazımdır. Yəni bugün hamı bunu gördü, bütün dünya gördü ki, Azərbaycanda nə səviyyədə yarışlar keçirilir, nə səviyyədə idmançılar var. Çox sevindim.
Yaşar Məlim, bu da bu bir tarixi uğur oldu. Yani üç dəfə, üç qızıl, üç gülcü. Yani Premier Liqada belə bir nəticə olmamışdı. Yox, bizdə belə bir nəticə olmuyor. Bir də Asuman Qurbanlı ilə İrina Zaytskaya məhz 10 il əvvəl burada ilə gənclər arasında Avropa çempionu olmuşdu. Bəli, 12-ci ildə həmin yani, qızalda. Həm o tarix təşkilandı, həm də bir yeni rekord qırdınız. Bəli, bəli, çox sağ olun. Və 12 yadınızda qalır, çox sağ olun, şaşırlandırırsınız. Və mən deyərdim ki, sağ olsun bizim uşaqlar ki, belə stabil işləyirlər, sağ olsun bizim məşqçilər ki, bu səviyyədə idmançılar hazırlayırlar və sağ olsun bizim yəni ki, dəstək olan təşkilatlar, başda təbii ki, bizim cənab prezident olmaq lazım ki, bizə həməşə dəstək olub və olur. Və mən inanıram ki, belə dəstəklə bizim idmanımız daha çox inkişaf edəcək, daha kütləvi olacaq, rayonlarda da hər yerdə biz inkişafı daha çoxaldacaq. Və çalışacaq ki, yüksək dərəcədə, yəni ki, bütün karate, bütün regionlarda inkişaf eləsin. Ondan da başqa mən deyərdim ki, Antonio Espinoz buradan oktyabr ayında karatenin yəni, danışığı deyəndə nümayişi gəlir. Biz namizətlərdən biri kimi karate düşdü Los Angeles-ə namizət kimi və ayın 6-sından 12-sinə kimi bu tarixdə, oktyabrda bu barədə söhbət gələcək Los Angeles-də. Və Antonio Espinoz şəxsən orada iştirak edəcək və təqdimatı olacaq. Los Angeles-də nə olacaq? Təqdimatı olacaq. İdman növü, karatenin idman növü. Beynəlxalq Olimpiya Komitəsiniz var sonrasında. Bəli, bəli. Yəni ki, Beynəlxalq Olimpiya Komitəsindən ki, Los Angeles-də namizədlərdən biri kimi. Məhz sırf karatenin şeyi olacaq. Tək karate yoxsa ki, boxing ancaq karate olacaq. O ancaq karate ki, bəlkə ayrı tarixlərdə ki, boxing olur ya, ayrı idman olur, amma burada ancaq karate. Oldu, uğurlar sizə. Çox sağ olun. Siz sağ olun.